Və ən mühüm məsələlərdən də biri hansı ki şəhərlərin və fitnələrin xoğaldığı bir vaxtda ən böyük məsələlərdən də biri gözləri qorumaq, haramlardan qorumaq gözləri, baxışları qorumaq. Hansı ki insanın baxışları insanın nəzərləri Onun qalbi ilə bağlılığı var. Əgər insan baxışlarını qorumasa, insan nəzərlərini haramlardan qorumasa, qəlbi də hələşəcək. Əgər insan gözlərini və baxışlarını qoruyarsa, qəlbini qorumuş olur. Gözlərini və baxışlarını zay edərsə, qəlbini zay etmiş olur. Çünki baxış şeytanın zehirli oklarından biriydi. Şeytan bakışla insanın kalbine bir zehirli ok atır. Ve böyle işte insanın kalbini zehirleyir. Eğer insan bakışı tercih ederse, şeytanın o zehirli okunun karşısına almış olur. En evvel fesat bakıştan başlayır. Fesadın en birincisi bakıştan başlayır. bakmaktan. Ona göre Allah Subhanahu ve Teala Kur'an-ı Kerim'de mümin kişi ve kadınlara emri ile buyurur ki: "Kullil mu'minina yaghuddu min absarihim ve yahfazu furujahum." Mümin kişilere de ki gözlerini haramdan, bakışlarını haramdan korusunlar. Övret yerlerini haramdan korusunlar. Zalika azka lahum. Zalika azka lahum. İnallaha habirun mimma yasnaun. Bu olar olsun təmizlik baxımından daha gözəldir. Yəni insanın qalbinin və gözlərinin təmiz olması baxımından daha gözəldir. Həmseddinullah <lzörlük> Subhanahu taala mömin qadınlar haqqında buyurur ki, "Bə kulli'l-möminat yaghduḍn min abṣārihinna və yaḥfaḍn furūcahunn." Mömin qadınlara da ki, baxışlarını və övrät yerlərini haramdan qorusunlar. Ve, Sâmit, anh, ki, və muslata iki nədirisə Ubade bin Sami radillahu bururşə Allah Resulullah sallallahu isə dedi ki: "İdminu li sittan min anfusikum adman lakum janna." Mən öz nəfsinizdə 6 şeyə zəmanət zam verin, cənnəti sizə zəmanət eləyirəm. Özünüzdə, öz nəfsinizdə 6 şeyə zəmanət verin, cənnəti sizə zəmanət eləyirəm. Garantiyə eləyirəm cənnəti sizə. Və digəc Peyğəmbər sallallahu əleyhi və səlləm. Danışanda doğru danışın. Vəd verəndə vəfalı olun. Əmanət veriləndə əmanəti qoruyun. Övrət yerlərinizi haramdan qoruyun. Gözlərinizi qoruyun və əllərinizi qoruyun. Fikir verirsən? Göz, əl Gözü ali qorumaq, həmçinin əmanəti qorumaq, əmanət veriləndə, vəd verəndə vədə xilafçıqlamaq və danışanda doğru danışmaq. 6 dənə şey. Altı şeydir, zəmanət verir ki, qorumaqla cənnəti sənə zəmanət eləyirəm. Ona görə Allah rəsulullah sallallahu əleyhi və səlləm sahabelərə dəmətə tövsiyə eləyirdi gözlərinə qorumaq haqqında. Vəhə tə Peyğəmbər sallallahu əleyhi və səlləm buyururdu ki: "İyyakum vəl-culus fit-turuqat." Fitruqat. Yollarda oturmaqdan çəkindirirəm sizləri. Yollarda oturmayın. Dediləcə "Ya Rasulullah, bizim oturmağa bir yerimiz yoxdur. Yalnız yollarda yığılıq, tinlərdə." Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki: "O zaman yolun haqqını verəcəksiniz. Oturacaqsınızsa yolun haqqını verəcəksiniz." Dillə nə yolun haqqı? Dedi gözü bağlamaq, gəlib kəsənə baxmamaq. Əli qorumaq, gəlib kəsənə əziyyət verməmək. Salamı qaytarmaq, yaxşılıqları əmr etmək, pislikdən çekinməmək yolun haqqıdır. Ona görə gözü qorumağın çox əzəmətli bir təsiri və faydaları var. İnsan gözünü qorumaqla həm qəlbini qormuş olur, həm dilini qormuş olur. Əgər insan bağışlarını qormasa, bağışlarına diqqət eləməsə, həm qəlbinə zəitmiş olur, həm də dinini. Hansı ki, günümüzdə şəhərlərin çoxaldığı bir vaxtda, fitnələrin çoxaldığı bir vaxtda, insanların ciblərində və onların evlərində haramlara qapaça neçə cihazatlar var. Hansı ki, haramlara qapaçır. Telefon, internet, kompüter və s. sosial şəbəkələr bə insan gözünü qormasa belələşik qəlbinizə aitmiş olur. Və hansı ki bizim döv dövrümüzdə gözləri qormaq, baxışları qormaq, nəzərlərə diqqət eləmək daha mühümdür, daha övladə. Hansı ki o dövrdə peyğəmbərin vaxtında bu qədər fitnə yox idi. Bu qədər şər yox idi, bu qədər fəsad, açıq-saçıqlıq, haramlar, fuhşəməllər yox idi. Haslı ki o dövrdə peyğəmbər sallallahu əleyhi və səlləm necə şiddətlə səhabələr deyirdi: "Yollarda oturmayın, tinlərdə durmayın, gözlərinizi qoruyun, baxışlarınızı qoruyun." Və gözü qorumağın faydalarından alimlər qeyd ediş ən birincisi Allahın əmrini yerinə yetirirsən. Hansı ki Allahın əmrini yerinə yetirmək saadətin qayəsidir. Saadətdə çatmaq üçün ən böyük qaya Allahın əmrini yerinə yetirməkdir xoşbəxtə çatmaq üçün dünya və axirətdə ən birinci qaya Allahın əmrini yerinə yetirmədir. Və sən də Allahın əmrini yerinə yetirirsənsə, gözləri qoruyarsansa ən birinci faydası. Cüfələtələ Quranda əmr edirsə ki, mömin kişilər də ki, gözlərini arandan qorusunlar. Onun görə bir qul üçün dünya və axirətdə ən faydalı şey Rəbbinin əmrlərini yerinə yetirməsidir. Rəbbinin əmrlərinə tabe olması, təslim olmasıdır. Ən bədəbəx şey dünya və axirətdə Allah təala əmrlərini zay etməsidir. Allahın əmrlərinə səhlənkarlıq yanaşmasıdır. Allahı qarşı aşla etməsidir. Həmçinin faydalardan ikincisi İsa gözünü qoruyarsa şeytanın zəhərli oxunun onun qəlbinə çatmasına mane olur. Və ola bilər ki, şeytan o zəhərli oxu qəlbinə çatdısı artıq sən qəlbi həlak edə bilər. Artıq bağışlanmadan çəkinə bilməzsən heç vaxt. Baxış xəstəliyinə tutularsan. Haramlara baxış xəstəliyinə tutularsan. Hətta istəsən belə gözü çəkə bilməzsən. Çalışsan belə gözü çəkə bilməzsən haramdan. Artıq bu xəstə şeytana zəhərli oxunun sərin qəlbinə daxil olması deməkdir. Əgər isə gözünü qoruyarsa, ikinci fayda nə olur? Şeytanın zəhərli oxunun sərin qəlbə çatmasına mane olursan. Və səbəblərdən üçüncüsü, faydalardan üçüncüsü Gəlbin təsirlənməsin qarşısını alırsan. Çünki göz gözün baxışlarla qəlb təsirlənir. Sülhü Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: Qəlblər Allah tərəfindən barmaqlar arasındadır. Barmaqların 2 barmaq arasındadır. İstədiyin istədiyin kimi çevirir. İnsanın qəlbi qalb sözünə deməydi, çevrilən deməydi, dəyişən deməydi. Dəyişir təsəss qəlb. Məsələn bax-baxara Bax, baxşı saxlamaqla, qorumaqla qəlbinin çevrilməsinin qarşısını alırsan. Qəlbin hələ ki tərəf çevrilmir. Həmçinin səbəblərdən, sən haramdan özü qorumaqla, baxışlarını qorumaqla qəlbinin gücü, qüvvəti artır, qəlbinin fərhəyi artır. Qəlbini zəif etmirsən. Ona görə Allah subhanə və təala haramdan öncə Haramata aparan bütün vəsillərə qadğan etdi. Haramdan öncə haram aparan bütün vəsillərə qadğan etdi. Dedi ki, möminlərə de ki, zinaya yaxınlaşmasın. Demədi zinaya etməsin, dedi zinaya yaxınlaşmasın. Yəni zinaya aparan bütün yolları bağladı. Və dedi ki, möminlərə də ki, gözlərini qorusun. Və digərdir ki, övrät yerlərini qorusun. Bax övrät yerinə qabaq nəyi gətirir gözü? Və çünki göz Bağış səbəb olur insanın zinaya düşməsinə. Ona görə də ən birincisi gözü qorumağa əmr eləyir, sonra dedik övrətə qoruy. Həmçinin səbəblərdən faydalardan insanın qalbi insan səbəb olur çünki bağışlarını qorumaqla şeytanın onun gelibine dahil olmasının karşısına alır. Çünkü bakıştan şeytan insanın gelibine dahil olur. Onun gelbinde müeyyən hayallar kurur. Müeyyən fikirler oyadır. Müeyyən haramlara kapı açır. Ve böyle ki, sen bakıştanı korumağla şeytanın gelibine daxil olmasının karşısını alırsan. Ve Resulullah sallallahu aleyhi ve sellem buyurur ki, şeytan Adem evladının damarlarında kan aktığı için fırlanır. Nedir ki, kan dövrülür damarlarda. hamsirə faydalardan İnsan qəlbinin fəsaddini qarşısına alır. Çünki göz gözlə qəlbin bağlılığı var. Əgər göz baxışlar baxarsa, qəlb fəsad olacaq. Qəlbdə fəsad olsa, bütün insanın bütün əzası, bütün bədən fəsad olacaq. Hatta İbn Abbas radıhallahu buyurur ş bir gün Peyğəmbər sallallahu əleyhi və səhəbininində idim və gördüm də qadınlar keçir. Və də başımı çevirdim baxmağa, Allah rəsul tutdu başımı da belə çevirdi. Dedi birinci baxış sənin haqqındır. Artıq ikinci baxış sənin haqqın deyil. Baxma. Gör necə Peyğəmbər sallallahu səhabəni necə tərbiyə edirdi. Ona görə mühtəram səmənlar baxışın baxışıl haramlara baxmağın Necə böyük təsirləri var. Necə insanın qəlbinə böyük təsirləri var. Ona görə mömin, ağıllı insan, öz nəfsinin xeyrini istəyən insan, axirətini qazanmaq istəyən insan, Allahın rəzısına aparan bir yol tutmaq istəyən insan gələ özünü haramlardan qorusun ən birinci. Ən birinci haramlardan qorusun, gözlərini, qəlbini, dilini, qulaqlarını haramlardan qorusun ki, hətta Allah təala rəzüsünü qazansın. Ona görə cənnəti qazanmaq asan deyil. Cənnətə gəzmə olsun sənə, əgər səbr eləyəsən. Səbr eləyəsən görə haramlara qarşı səbr eləyəsən. Ən böyük səbir də nədir? İtaətdə olan səbirdir. Necə biz keçmişdik ki, səbrin növləri nədir? 3 növ var səbirin. Səbrin 3 növü var. Səbir nə deməyidi? Nəfsi həbs etmək, nəfsi saxlamaq. Və nəfsi həbs etməyin 3 səvi var. İtaətdə səbsləmək. Allahə itaətdə səbr eləyirsən. Dəstəmə az almaq, namaz qılmaq, Həm səvr ustmaq, qusulamaq və sair ibadətlərdə səbir eləyirsən. Çünki çətindir. Həmçinin Allah Taala-nın acı qədərlərinə qarşı səbir eləmək, başqa müsibətdə gələcək səbir eləyəcəksən. Və həmçinin üçüncü sürədir haramlara qarşı səbir etmək. Çünki haramlara qarşı səbir etməyən insandan böyük məsuliyyət tələb eləyir. İnsan haramlara baxmamaya görə səbir edir, nəfsini saxlayır. Və bu səbirin üç növünün içərisində ən üstün ansıdır itaayətdə səbir. Həm özü itaayətə yönəldirsən, həm də haramlardan çəkinirsən. Ona görə də cənnəti qazanmaq asan deyil. Cənnəti qazanmaq üçün Allahın sevgisindən ayrılmaqcın, gələ əməl eləyəsən, səbir eləyəsən, ibadat və itaayətlə davamlı olasan və həmçində özü haramlardan qoruyasan. Allah subhanahu wa taala istirham ki Allah subhanahu bizi nəfsimizin şəhrindən qorusun. Gözlərimizi, dillərimizi şəhrindən qorusun. Amin. Allah subhanahu bütün müsəlmanları və İslamı izzetləndirsin. Amin. Allah subhanahu bütün müsəlmanlara kömək olsun. Bütün xəstə müsəlmanlara şəfa versin. Amin. Bütün sıxıntıda olan müsəlmanlara sıxıntılarından qaldırsın. Aquli quli hada estagfirullah li və lekum və lisaalim muslimin kullama estagfiruh innahu al-ghfurur rahim.